Online butiklərlə bağlı sürətimiz var. Onlar bəzən dələduzluq edirlər. Bəziləri təbii ki və bunun da qurbanları da var. İzləyək. Sosial şəbəkələrdə satış və məşğul olan yüzlərlə səhifə var. Onların arasında dələduzluq edib insanların pulunu mənimsəyən fırıldaqçı səhifələr az deyil. Ona görə inanmıram da. Nəsə inanmıram. Bu mənim fikrimdir, şəxsi fikrim. Qorxuram ki, ola bilər də. Yenə də ehtiyatlı davranıram. Kart istəyir, CCV kod deyirlər. Məsələn, bax, mən onu vermirəm. Deyirəm ki, qardaşım, kart at, mən özüm atacam sənə. Bu kimi dələduzlar ödənişi öncədən alıb, məhsulu göndərmədən alıcını qara siyahıya atırlar. Müsahibim hüquqşünas İntiqam Hacıyev də onlardan birinin qurbanı olub. Polisə məlumat verdim və polisə də aktiv şəkildə dəstək oldum. Belə ki, həmin şəxsin müəyyən olunması üçün əməliyyatda şəxsin özümdə iştirak elədim. Paltarı almaq adı ilə dəvət elədik. Bir taksi şoferi gəldi, hadisədən məlumatsız idi təbii ki. Və polis əməkdaşları həmin taksi şoferi vasitəsi ilə sifarişi verən şəxsi tapdılar və məsuliyyətə cəlb elədilər. Lakin həmin səhifə hələ də aktiv şəkildə fəaliyyət göstərir. Belə dələduzların daşıdığı məsuliyyətə gəlincə... Şəxsin aldadıldığı məbləğ 500 manatdan yuxarı olarsa, şəxs cinayət məsuliyyəti daşıyır. 500 manatdan aşağı olarsa, inzibati xətalar məcəlləsinin əsasən məsuliyyət daşıyır. Kütləvi şəkildə insanları aldatdıqda, həmin şəxsə vahid niyyətlə cinayət törədir, yəni vahid niyyət verirlər və məbləğlər 500 manatdan aşağı olsa da ümumi məbləğ qiymətləndirilir və ona uyğun məsuliyyətə cəlb edirlər. Sosial media mütəxəssisləri bildirirlər ki, dələduzlar özlərini inandırıcı təqdim etdiklərindən aldanmaq ehtimalı çoxdur. Amma bəzi nüanslara diqqət etmək və onları ayrı etmək olar. Səhifənin nə qədər müddətdir istifadədə olmasıdır. Çünki yeni yaradılan səhifələr bir də görürsünüz ki, bu tip hadisələrə daha meyillidir. İnsanları aldadan səhifələr çalışırlar maksimum dərəcədə Azərbaycan nömrələri qoymurlar, xarici nömrələrdən fake, yəni saxta dediyimiz nömrələrdən istifadə edirlər. Belə səhifələrdən bir neçəsi ilə özümüz də müştəri adı ilə əlaqə saxladıq. Bizdən ödənişi öncədən tələb etdilər. Sonra özləri haqqında məlumat verməkdən qaçaraq zənglərə belə cavab vermədilər. Satış səhifələrinin də gerçək olub-olmadığını yoxlamaq mümkündür. Xüsusən də xaricilər Azərbaycan bazarı üçün tərcümə proqramlarından istifadə edərək bu fırıldaqçılardan istifadə edirlər. Səs vasitəsilə ola bilər, pulu real görüş zamanı verə biləcəyinizi bildirə bilərsiniz ki, mən sizinlə haradasa metronun yanında və ya hansısa X bir yerdə görüşüb pulu orada vermək istəyirəm. Əgər bunların heç birinə razı olmurlarsa, burada demək ki, çox ciddi bir dərəcədə şübhə yaranır. Dələduzluqla qarşılaşan şəxslərin Daxili İşlər Nazirliyinin 102 qaynar xətti ilə əlaqə saxlamaları tövsiyə olunur. Bax belə, ehtiyatlı olun, alış-veriş edərkən onlayn alış-veriş tendensiyası çox geniş yayılıb, amma yenə də ehtiyatlı olmaqda fayda var. Amma mən də bir neçə dəfə almışam, düzü belə onlayn alış-veriş eləmişəm. Hamısı da pulu əvvəldən istəyib, əvvəldən də vermişəm, mal da yaxşı gəlib amma. Amma yenə də bəzən olur ki, əməllərinə, sözvədlərinə əməl etmirlər.